Dəyərli müştərilərimiz, sizə Masazır qəsəbəsi Qurtuluş 90 yaşayış kompleksindən yeni, çox səliqəli bir mənzil göstərirəm. Mənzilimiz həqiqətən də sanki yeni təmirdən çıxıb. Əşyalar keyfiyyətli, təmirdə də keyfiyyətli materiallardan istifadə olunub. Mənzildə gördüyünüz bütün əşyalar mənzildə qalacaq. Çox səliqəli, demək olar ki, marka olaraq mebellərdir. Mənzilimiz 6 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Sahəsi 97 kvadrat metrdir. Tam içdən içə ölçülür. Böyük balkonumuz var. Qanuni 3 otaqlı bir mənzildir. Gördüyünüz bu otaq mənzilimizin qonaq otağıdır. İndi sizə mənzilin mətbəx hissəsini göstərirəm. Mətbəx tam dolu, təchizat, xuna belinə qədər çox səliqəli avadanlıqları vardı. Mənzilimiz Masazır qəsəbəsi Qurtuluş 90 yaşayış kompleksində yerləşir. Ən gözəl mərtəbədə. Gördüyünüz indi bura belə bir hol hissəsi var. Hol hissəsi olduğu qədər genişdir. Burada belə bir qardırob hissəsi var. Sanitar qovşağıdır. Tam dolu, təchizat. Həqiqətən də sanitar qovşağı çox genişdir. Bura belə yataq otağıdır. Yataq otağı da genişdir. Mənzilimizin böyük balkon hissəsi də var. Çox böyükdür. Əsas odur ki, 2-ci mərtəbədə yerləşir. Qanuni 3 otaqlı bir mənzildir. Gördüyünüz bütün əşyalar mənzildə qalacaqdır. Bura mənzilimizin böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır. Yataq otağında da mebellər çox səliqəli. Həqiqətən də sanki mənzildə yaşayış olunmayıb və mebellər istifadə olunmamış kimidir. Çox səliqəli istifadə olunub, keyfiyyətli təmir olunub. Kompleksin ən gözəl yerindədir, ən gözəl mərtəbəsindədir. Çox səliqəli. Giriş hissəsidir, giriş qapısı sef qapı ilə əvəz olunub. Gördüyünüz kimi elektrik avadanlıqlarını görürsünüz, avtomatları, kamera sistemi, interneti, hər bir şeyi var. Bütün hər bir rozetkanın, kurşetelin ayrı-ayrılıqda avtomatları yerləşdirilibdir. Mənzilimizin ilkin qiyməti 142 min manatdır. Real alıcılara endirim olacaq.